Ermənistanın Sönük rayonunda 9 nəfər saxlanılıb. Bir qrup şəxs Tex kəndi yaxınlığındakı Gorusxan kəndi yolunu bağlayaraq, ölkə səlahiyyətlərindən bölgə sərhədlərini qorumaq üçün dərhal onlara silah verilməsini tələb edib. Yolu açmağı tələb edən polislə vətəndaşların toqquşduğunu və daha sonra həbs edilənlərdən birinin polis şöbəsində pəncərəni sındırdığı bildirilir. Nəticədə 8 nəfər saxlanılıb, biri isə həbs olunub.